və 2000-ci ilin qaydaqanun sənədlərinə 2000-ci ildə qəbul olunan o sənəd oxunmadan, bayaq qeyd etdiyi kimi Mir Mahmud bəyin oxunmadan qəbul olunursa, oxunmadan qəbul olunursa, mahiyyəti bilmədən qəbul olunursa, bağışlayın mənə, heç kim gedib siyasətlə məşğul olmaz. Bir ölkənin taleyi ilə bağlı, bir təşkilata qəbul ilə bağlı sənəd ortaya qoyulursa və mənə hətta deyirlərsə, tez tələsik bunu imzala, qardaş, mən tez tələsik imzalamıram, mənim imzam lazımsa, mən nə baş verdiyini və nə olduğunu oxumalıyam. Tam və orijinalını oxumalıyam və diqqətli oxumalıyam və görməliyəm ki, nədir? Yox, hesab edirsinizsə ki, Azərbaycan torpaqlarına da, problemlərə də, Avropa Şurasına daxil olmağa da və s. bu qədər həvəsliykən elə qol çəkib də getməliyik, yanlışdır. Bu mövqe, bu mövqe kökündən yanlışdır. Mənə qalanda, mənə qalanda bu imzaların heç birinin mənim üçün də, gələcək illər üçün də heç bir əhəmiyyəti yoxdur. Bu, bugünkü illərə qədərdir. Ala bilməməyimiz, mövqələri düzgün formalaşdırmamağımız və s. və s. üçün 2019-cu ilə qədər əhəmiyyəti var. Amma hakimiyyət dəyişəndə bunun heç bir əhəmiyyəti yoxdur. Mən hakimiyyətə iddialı bir şəxs kimi Avropa Şurası qarşısında Azərbaycanın Qarabağ problemi ilə bağlı götürdüyü öhdəliyi mən bir kağız parçası kimi sadəcə qırağa atacaq. İqbal bəy, üzr istəyirəm, sizin üçün doğrudan da əhəmiyyəti yoxdur, amma o imza edən adamlar var ha. Onlar üçün onun çox əhəmiyyəti var. Ona görə Avropa və Amerika onları müdafiə edir, sizi yox. Ona görə onlar reklam olunur. Ona görə onlar mane olurlar bu günlər hakimiyyətin getməsinə. Məsələ budur. Mən də sizi əmin edirəm ki, nə bu hakimiyyət, nə də o ora imza atan adamların biri növbəti mərhələdə Azərbaycanda hakimiyyətdə olmayacaq. Olmadıqları üçün də heç bir əhəmiyyəti yoxdur. Ondan da qorxmuram. Ondan da çəkinmirəm. Mənim Azərbaycanda iş, müqavilələr, beynəlxalq kontraktlar, iqtisadi sahədə olan kontraktlarla bağlı. Mesajım budur. Nə bağlanılıbsa onun təftiş olunmayacaq heç biri. Nə bağlanılıbsa davam edəcək Azərbaycan mənafilərinə uyğun və s. Lakin torpağımla bağlı, ərazi bütövlüyümlə bağlı, dövlətimin, konstitusiyamın, millətimin, cəmiyyətimin maraqlarından kənar nə imzalanıbsa onun hamısı kənara qoyulacaq. Bir mənalı, bütün dünya belə üstümüzə gəlsə, hər kəslə savaş açılsa belə bu kənara qoyulacaq. Bu millətin onur məsələsi var, bu millətin qürur məsələsi var. Bu millətin qüruru Qarabağda qırılıb. Biz nə demokratiyada qırılmamışıq, biz nə sosial vəziyyətdə qırılmamışıq, biz nə kasıbçılıqda, nə həbsdə, nə işgəncədə heç bir şeydə qırılmamışıq. Bizim sındığımız nöqtə bir millət olaraq Qarabağdır. Bizi Qarabağda sındırıblar. Biz təkcə Qarabağda sınmamışıq. Biz 88-ci ilin 22 noyabrından 29 noyabrına qədər 200 min Azərbaycanlı Ermənistandan qovulanda sındıq. Sındıq deyə Qarabağı qoruya bilmədik. Biz ondan əvvəl Dərbətdə sınmışdıq. Biz ondan əvvəl Borçalıda sınmışdıq. Biz ondan əvvəl Güney Azərbaycanda sınmışdıq. Və ən son nöqtəni də Qarabağda qoydular. Biz bundan addım addım geriyə getməyi bacarmalıyıq. Bu millət demokratiyanı da, İnsan haqlarını da, yaxşı yaşamağı da, azad cəmiyyəti də o zaman haqq edəcək ki, ərazi bütövlüyünü bərpa etsin. Bərpa edəndən sonra, haqqını alandan sonra bu millətin qarşısında kimsə dayana bilməyəcək. Çünki millət özünə güvənəcək, öz gücünə güvənəcək. Millət bugün özünə güvənə bilmir. Xocalıda bu qədər qırğının və bu qədər məyusluğun nəticəsində bir millətə sən qalq da mübarizə apar, istəyir qurban demir, iqbal demir, kim deyir desin. Çox çətindir, olduqca çətindir. Ona görə oradan başlayacaq, ona görə bu məsələ mənim üçün əhəmiyyətlidir. Mən kimisə vətən xaini, kimisə düşmən çıxartmaq niyyətində deyiləm. Mən Əbülfəzil Çibəyin də rəhmət deyik. Mən müxalifətdən imzatan Hörmətli Səqəmbərində, Hörmətli Əli Kərimlində, iqtidardan imzatanların hamısında... Əli Kərimin imzası yoxdur orada. Məsəl üçün deyirəm, yəni cəhbə olaraq, heç kimi vətən xaini hesab etmirəm. Heç kimi bu torpağı, bu milləti sevməyən adam hesab etmirəm. Sadəcə yaxşı siyasətçi hesab etmirəm. Bu qədər.